tarixə təkcə əlamətdar, böyük hadisələrin baş verdiyi günlər düşmür. Məsələn, 1992-ci il may ayının 8-i bizim tariximizə məğlubiyyət günü kimi düşmüşdü. Bundan əvvəl Xocalı şəhərinin itirərkən biz yüzlərlə yurtdaşımıza qarşı törədilən qətilyamın acısını, soyqırım faciəsini yaşadıq. Bunu ötürəndən sonra 2 ay keçdi bir müddət, biz Şuşanı itirəndə sarsıldıq, məğlubiyyət acısını yaşadıq. Bu dözülməz idi. O gün şəhərdə, küçələrdə adamlar elə bil, samnambula deyirlər, elə gəzirdilər, xəyal kimi yeriyirdilər. Adətən insan sabahın eşqinə, gələcəyin qayğısı ilə gündəlik işləri ilə məşğul olur. İşə gedir, evdə işləyir, gəzməyə çıxır. Sabah, gələcək sanki yoxa çıxmışdı 92-ci ilin, may ayının 8-də, 9-unda. Yəni, doğrudan mı 1988-ci ildən bu yana Qarabağ ətrafında bizim üçün arzu olunmaz söhbətlərə son qoyulması tələbi ilə etirazlarımızın, kütləvi çıxışların, nəhayət 20 yanvar faciəsində möhtəşəm birliyimizin, bunlardınca gələn müstəqilliyimizin nəticəsi olacaqdı ki, biz Şuşanı itirəcəkdik. Yadımıza salaq ki, Dağlıq Qarabağın Ermənistana verilməsi məsələsi qalxanda Azərbaycanlıların kəskin reaksiyası birinci növbədə Şuşa ilə əlaqədar olmuşdu. Buna baxmayaraq, biz müstəqil olan kimi Şuşa da işğal olundu. Bu, fransız tarixçisi Mark Blokun başqa bir tarix hadisə ilə əlaqədar dediyi kimi qəribə məğlubiyyət idi. Erməni tərəfi o zaman müharibəyə bizdən hazırlıqlı ola bilərdi, amma onlar bizdən o qədər də güclü deyildilər ki, şəhərlərimizi, rayonlarımızı belə asanlıqla ala biləydilər. Bununla əlaqədar indiyə qədər ən müxtəlif izahlar hələ də davam etməkdədir. Bu, başqa mövzudur. Məğlubiyyət yarasını sağaldacaq bir çara məlumdur bu dünyada. Qalibiyyət. 2020-ci il noyabr ayının 8-də səhər saatlarında Ali Baş Komandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin televiziya ilə xalqa müraciət çıxışında eşitdiyimiz Şuşa, sən azadsan nidası bizə qələbə sevinci yaşatdı. Qələbənin gerçəkliyini biz onda duyduq. Bunlar tarixdir. Həmçinin belə əlamətlər günləri labüd edən, lakin əlamətlər heç nə baş verməyən fasilələr də əslində tarixdir. Tarix təkcə baş verən hadisələri, faktları nəql etmək sənəti deyil. Tarix daha çox bu faktları mümkün edən, heç nə ilə fərqlənməyən, gözə görünməyən dövrləri öyrənən bir elmdir. Nəyə görə bu fakt, bu tarixi hadisə başqa bir zamanda deyil, məhz indi baş verdi? Nəyə görə başqa deyil, məhz bu hadisə baş verdi? Bu suallara cavab tələb olunur, əgər biz tarixə minnətdar olaraq gələcəyi görmək istəyiriksə. Buna görə də bugünkü tarixşünaslıq, faktların özündən daha çox faktların şərhinə üstünlük verir. Bu mənada bizim qələbədən sonra yaşadığımız bir il mühüm tarixdir. Qələbə məqsəd yox, vasitədir. Qələbə son yox, başlanğıcdır. Buradan yeni böyük layihələrə doğru yeni yollar açılır. Qələbə özünə heyranlıqla kifayətlənəndə nəticəsi yaxşı olmur. Zəfərin gücü həm də yeni işlər, yeni quruculuq üçün imkan yaratmağında özünü göstərir. Ən böyük quruculuq əlbəttə ki, sülh, əminamanlıq və inkişaf ola bilər. Məhz bu mövqeydən çıxış etdi Azərbaycan. Azərbaycan regionda sülhü bərqərar etmək, birgə inkişaf proqramları üzərində işləməyi, yeni yollar çəkməyi, dəhlizlər açmağı planlaşdırır. Ermənistan isə ətalətdən çıxmaq fikrində deyil.
Yenə əvvəlki kimi ərazi üstünlük qazanmaq düşüncələri ilə yaşayır. Azərbaycan bir ildə çox işləri yerinə yetirib. İşğaldan azad olan ərazilərdə mina təmizləmə davam etməkdədir. Yollar çəkilir, dağıdılmış, daşı daş üstə qalmayan doğma şəhərlərimiz, kəndlərimiz bərpa edilir. Bağlar, bağçalar salınır. Amma ən vacibi, bu bir il ərzində Azərbaycan əks tərəfə qarşı gözləmə mövqeyi tutub. Ona seçim imkanı verib. Burada bir möhlət var, nəzarət var. Burada keçmişlə gələcəyin yol ayrıcığı açılır. Bugünkü aktual, indiki zamanda baş verən siyasi hadisələrdə bir qayda olaraq iki komponent, iki tərkib mütləq şəkildə iştirak edir. Keçmiş, yəni tarix. Bir də gələcək, yəni sabahki tarix. Doğrudur, bugünkü hadisələrdə tarixin iştirakını tamamilə inkar edən alimlər də az deyil. Məsələn, liberalların söykəndiyi ən nüfuzlu nəzəriyyəçilərdən biri olan Karl Popper bugünün siyasətində tarixin iştirakı fikrini büsbütün rədd edirdi. O deyirdi, min illər ətalətlə davam edən tarixin səmti bir ilin bir ayın içində tamamilə dəyişə bilər. Əlbəttə, həmişə olduğu kimi burada da Popper fantastik ideyalardan danışır. Nə qədər də səmt dəyişsə, sonda yenə hər şeyi gəlib, hər bir şey gəlib tarixi silsələnin daxilində özünə yer tapacaq. Biz dönüb geriyə baxanda görürük ki, hər nə olubsa universal, ümumi qanunlara uyğun olaraq baş verib. Ümumiyyətlə, ayrı-ayrılıqda götürəndə hər bir insanın həyatında da hər bir addım, hər bir əməli iş onun tarixi, ən azından həyat təcrübəsi ilə əlaqədar olur. Təcrübən olmasa heç adı maşını sürə bilməzsən. Əlin sükana yatması üçün 2 gün, 5 gün, 1 ay vaxt lazım olur. Bu da sənin tarixçəndir. Göydən düşmə, firflo ilə heç nə baş vermir bu dünyada. Eləcə də siyasi hadisələrdə bizə öz tariximizi vaxtı ilə unutdurmuşlar yadımıza sala. Ona görə də 88-ci ildə Qarabağ məsələsi üzə çıxanda başımızın üstündə elə bil göy guruldadı. Bilmədik, hara üst tutaq, hara qaçaq, neyiniyək. Onlar isə buna hazır idilər, onlar daim buna hazırlaşmışdılar. Qarabağı öz torpaqları hesab edir və məqam düşən kimi bunu gerçəkləşdirməkdən ötürü ən ağla sığmaz, hətta özlərinin dinç mülkə əhalisini belə qurban verməklə siyasi üstünlüyü əldə etməyə çalışırdılar. İndiki zaman göz bağlayıcıdır, hipnoz edir, yatsıdırır. Tarix yaddaş isə daim oyaq saxlayır. Yatmağa qoymur. Qarabağ mahalı, Qarabağ xanlığı 1805-ci ildə müsəlman ərazisi, yəni azərbaycanlılara məxsus olan bir ərazi kimi, Azərbaycan xanlarından biri olan İbrahim Xəlil xan tərəfindən Kürəkçay müqaviləsi bağlanması nəticəsində ruslarla birləşmişdi. Bu artıq rəsmi tarixi sənəddir. Bununla nə edə bilərsən? Hətta bundan sonra ruslar İbrahim xana general-leytinant rütbəsi verdi. Əslində, bu rütbə onun adının, Qarabağ xana adının üstünə heç bir əlavə nüfuz gətirmirdi. Amma onu məsul edirdi. İstənilən addımını xəyanət kimi qiymətləndirməyə əsas verirdi. Bir tərəfdən də üçüncü tərəf ermənilər bunun baş verməsində maraqlı idilər. Xanın ailəsi ilə birlikdə müsibətli qətlini hamımız bilirik. Onun ardınca İbrahim Xəlil xanın oğlu Mehdiqulu xan onun yerinə təyin olundu. Doğrudur, o da Rus sərdarı, əlahiddə Qafqaz korpusunun komandanı Aleksey Yermolovun sərt davranışına, müsəlmanlara qarşı təzyiqinə davam gətirməyərək İrana qaçdı və bununla da Qarabağ xanlığı ləğv olundu. Amma Yermolovu Qafqazda əvəz edən general İvan Paskeviç təkidlə Mehdiqulu xanı yenidən Qarabağa. Şuşaya gətirdi və ona əvvəlki nüfuzunu qaytardı. Deməli, bu Rusiyanın nəyə görəsə marağında idi.
Qarabağ xanı ətrafında yeni rus üsul idarəsinə adaptasiya olunan müsəlman azərbaycanlı elitası formalaşırdı. 19-cu əsrin sonuncu rübündə isə Türkiyədə formalaşan erməni millətçi hərbi qrupları tərəfindən əsasən 20-ci əsrin əvvəllərindən etibarən Zəngəzur və Qarabağa böyük basqınlar edildi. Bu torpaqların erməniləşdirilməsi üçün yerli əhali öldürülür, qırılır, kəsib doğranılır, yaxud da ən yaxşı halda buralardan qovulurdu. Hər dəfə ara qarışanda, hər dəfə böyük tarixi böhranlar yaşananda ermənilər fürsət bilib, ərazi məsələsini ortaya atmış və hər dəfə də nəhayətdə hadisələr bu torpaqların Azərbaycanın daxilində qalması qərarı ilə sona yetmişdir. 1919-cu ildə hələ Azərbaycan Cumhuriyyəti dövründə artıq Bolşevik Moskvasında Qarabağ məsələsi ilə bağlı müzakirələr aparılırdı. Çünki Bolşeviklər Qafqazı yenidən Rusiyanın nəzarəti altına qaytaracaqlarına bir anda belə tərəddüd etmirdilər. Ona görə də öz torpaqları kimi orada müzakirə edirdilər. Hətta o zaman 1919-cu ildə bu müzakirələrin özündə belə deyilirdi ki, torpaqların Ermənistana verilməsi Qarabağda yaşayan ermənilər üçün həyat mənbəyi olan Bakıdan əllərinin üzülməsi və İrəvanla bağlanması deməkdir. İrəvanın isə Qarabağ əhalisi ilə tarix boyu heç bir əlaqəsi olmayıb. Sovetin ilk illərində yenidən məsələ erməni millətçiləri tərəfindən qaldırıldı və ən yüksək səviyyədə aparılan yoxlamalardan sonra məlum oldu ki, burada da sadə zəhmətkeş xalq üçün Ermənistana birləşməyin heç bir əhəmiyyəti yoxdur. Onlar daha çox Bakı və Ağdamla təmasda olmağa üstünlük verirlər. Müharibədən sonra Sovet rəhbərliyi ilə Türkiyə arasında münasibətlərin İkinci Dünya müharibəsindən sonra kəskinləşdiyi bir vaxtda Sovet rəhbərliyi ilə Türkiyə arasında münasibətlər kəskinləşdiyi bir vaxtda yenidən Dağlıq Qarabağın Ermənistana verilməsi tələbini irəli sürdülər. Yenə də mübahisə Azərbaycanın xeyrinə bitdi. Eyni hal 50-ci illərin sonları, 60-cı illərin əvvəllərində Stalin şəxsiyyətə pərəstiş siyasətinə qarşı böyük kampaniya aparılan zaman baş verdi. Yenidən Qarabağ məsələsini ermənilər gündəmə gətirdilər və dərhal da Azərbaycanların güclü müqaviməti sayəsində məsələ yatırıldı. Nəhayət 80-ci illərin sonlarında SSR-nin çökməsi ərəfəsində ənənəvi olaraq ümumi böhrandan fürsət kimi istifadə edib ermənilər artıq neçənci dəfə Qarabağ məsələsini irəli sürdülər. Amma bu dəfə Qarabağı Azərbaycandan ayırıb Ermənistana birləşdirilməsi ayrıca bir hərəkat kimi baş qaldırmışdı. Bu dəfə onlar özlərini çoxlu sayda Rusiyadan tərəfdarlar toplaya bilmişdilər. Artıq silahlı təxribatlar fasiləsi olaraq baş verməkdə idi, həyata keçirilirdi onlar tərəfindən. Silahlı toqquşmalar, dinc əhaliyə qarşı terror aktları baş verməkdədir daima. Ermənistandan, İrəvan mahalından sonuncu Azərbaycan türkləri əsrlər boyu ermənilərin ora ayaqlarını bastığı vaxtdan xeyli yüz illərlə əvvəl yaşadıqları öz doğma torpaqlarından, yurdlarından qovulurdu. Bu hadisələrlə bağlı informasiyalar Sovet mətbuatında ötəri şəkildə işıqlandırılır, xəbər formasında yalnız qısa xəbər formasında verilir, yaxud da heç ümumiyyətlə verilmirdi. Ardınca ağla sığmaz bir hadisə, əlbəttə, hər mənada Azərbaycanın ziyanına işləyən Sumqayıt təxribatı baş verdi. Sonra Qarabağla müntəzəm silahlı toqquşmalar Qarabağın özündə, dinc əhaliyə qarşı diversiyalar, onların evlərinə ermənilər tərəfindən basqınlar, öldürmək, qorxutmaq, panika yaratmaq aqları. Məqsəd Azərbaycanları Qarabağ torpaqlarından qaçqın salmaq idi. SSR-i dağılandan dərhal sonra artıq bütün bunlar açıq müharibəyə çevrildi. Ermənistan tərəfindən Azərbaycana qarşı elan olunmamış müharibə başlandı. Ermənistan və Qarabağ separatçıları, buna çoxdan, bəlkə də illərlə, hələ SSR-nin qüdrətli çağlarından, xüsusi orqanların hər şeyi nəzarətdə saxladığı vaxtlardan, hələ 1988-ci il Qarabağ böhranı başlamazdan xeyli əvvəllərdən hazırlaşmışdılar. Azərbaycan üçün isə bu, yuxarıda dediyimiz kimi, qəfil yaranan bir vəziyyət idi. Digər tərəfdən Rusiya da
müəyyən dairələr həmişə olduğu kimi Ermənistanı dəstəkləyir. Daha sonra artıq rəhbərlik səviyyəsində ona hərbi köməkliyi göstərir, onu durmadan silahlandırırdı. Xocalı soyqırımı baş verdi. Mülki şəxslərə, dinc əhaliyə, əli yalın insanlara divan tutuldu, faciələr yaşadıq. Ardınca ərazilərimiz işğal olundu. Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı Azərbaycan torpaqları işğala məruz qaldı. Neçə yüz minlərlə insan öz doğma yurdundan, öz doğma evindən, torpağından didərgin düşdü. Azərbaycan qaçqınlar ordusu, qaçqınlar məkanları, çadır şəhərcikləri meydana gəldi o vaxt Azərbaycanda. Bax, burada, bax, burada, bu məqamda biz əvvəldə qoyduğumuz məsələnin ikinci tərəfinə yaxınlaşırıq. Bugünkü hadisələrdə gələcəyin iştirakı məsələsi. 90-cı illərdə biz elə bir vəziyyətə düşmüşdük ki, yol ayrıcında qalmışdı. Ya bütün qüvvəmizi, varlığımızı səfərbər edib, öldü qaldı mübarizəyə başlamalı, ya da öldü qaldı dilemmasını bir kənara qoymalı, rifah yolunu tutmalıydıq. Respublika rəhbərliyinə böyük həyat tarixçəsi, ən yüksək səviyyədə siyasi təcrübəsi olan bir şəxs qayıtdı. Heydər Əliyev bugünkü siyasi vəziyyətdə sabahı görə bildi və ona görə də ikinci yolu, rifah yolunu tutdu. Torpaqları qaytarmaq istiqamətində danışıqları əlbəttə davam etdirmək şərti ilə. 27 ildən sonra bizə məlum oldu ki, bu ən düzgün yol idi. Dahi sərkərdələrdən biri demişdi ki, müharibədə düşmənə güc göstərmək və qalib gəlməkdən ötürü üç şərtin olması vacibdir. Birincisi iqtisadiyyat, ikincisi iqtisadiyyat, üçüncüsü yenə də iqtisadiyyat. Sabahı görmədən uğurlu iqtisadiyyat qurmaq mümkün deyil. Və əlbəttə ki, xalqın birliyi, qələbə əzmi və bu qüvvənin qarşısında gedən komandan. Respublika Prezidenti Ali Başkomandan İlham Əliyev dünən Şuşa şəhərində bu qədim Azərbaycan şəhərinin işğaldan azad olunmasının bir illiyi münasibəti ilə hərbçilərimiz qarşısında çıxış edəndə qeyd etdi ki, biz bu qələbəni beynəlxalq təzyiqlərə rəğmən əldə edə bildik. Çünki biz bir idi qələbəni qazanmaq əzmi qarşısında heç nə duruş gətirə bilməzdi. Ədaləti bərpa etmək, haqqını qaytarmaq hər bir xalqın öz işidir. Həm də bu bir tarixdir. Artıq qələbə də bizim üçün tarixdir. Tarix isə davam edir. Azərbaycan bu bir ildə yalnız qələbə sevinci ilə yaşamadı. Hər şey bitdi, məqsədimizə çatdı, gəlin rahatlanaq, həzz alaq, keyf edək. Bu düzgün mövqe deyil. Yaxud da gücümüzdən, qələbədən ruhlanıb yeni müharibə başlamaq, bütün problemləri təxirə salmadan tələsi, tez bir zamanda həll etmək üçün yenidən öldü qaldı savaşa atılmaq çağırışları. O da düzgün deyil. Azərbaycan hadisələrin gedişinə tam nəzarəti öz əlində saxlayıb. Quruculuq işləri adətən gözə az çarpır. Xüsusilə də tənqidçilər bunu görməyə meyilli olmur. Amma günlərin bir günü əlamətdar hadisə baş verəndə hər şey üzə çıxır. Artıq bunu görməmək mümkün olmur. Biz bugün sabahki tarixi yaşayırıq. Dünənki tariximizi unutmadan.